Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, biz dünən və bugün Kəmaləddin Heydarov və onun sürtük bacılarından danışdıq. Bu çıxdılar efirə dünən efirimizdə hamınız gördünüz. Biz halal puldan yiyirik, halal yiyirik, halal çörək yiyirik, biz halal adamlarıq, mənim heç evim yoxdur dedi. Kəmaləddin Heydarovun bacısı elə ağladı ki, mən istədim, elə ona dedim ki, sənə pul göndərimmi? Amma sonra mənə çox saylı şikayətlər gəldi, çox saylı insanlar, çox saylı videolar attı. Hətta mən hissə-hissə bunları yayınlayacağım ki, bunlar bandit olublar. Bandit Kəmaləddin Heydarov. İndi mən sizə kadrlarda şok görüntülər göstərəcəm sizə. Baxın, dəyərli vətənə bu Zeynəbdir. Baxın, Zeynəb erməni qızıdır. Baxın, baxın dəyərli vətənə, Mamedin qızlarıdır bunlar. Zeynəb, baxın bu Zeynəb. O da onun oğludur. Oğruyam dediği oğludur. Zeynep. Zeynep kimdir? Kemaleddin'in en büyük bacısı. Aynanın baldızıdır. Yani Eynur'un bacısıdır. Özü de gömrükte maliye reisidir. Gömrükte. Bakın. O da onun o oğluyam. Oğruyam dediği oğluyam. Hamının obyektlerine konurlar. Hamının obyektlerine. Buyurun bakaq. Oğruyam diyen oğlan buymuş. Tapdıq çıxartdıq ortaya. Bak. Fikir verdiniz mi değerli mənim? Qazinin, indi çox güman ki Qazinin 3 tane kızı var. O Qazini ki öldürüblər, indi ondan deyəcəm. Kısaca 3 tane kızı var. Onun yəqin ki birinin yoldaşıdır. Çox güman ki 3 kız kalıb evde tək. Onun birinin yoldaşıdır. Obyektini Qazinin elinden alırlar. Özünü öldürüb obyektini elinden alırlar Qazinin. Ağdərə Fatihinin. Və indi sizə göstərəcəm dəyərləmədən, təkrar göstərirəm xarici auditoriya üçün kəsək, paylaşaq. Baxın, bu kişini 2023-cü ildə, baxın, 4-cü ayda öldürüblər. Aprel ayında Kəmaləddin Heydarov bu qazini öldürdü. Baxın, dəyərləmədənlərim, bu qazini Kəmaləddin Heydarov öldürdü. Öldürdü. Öldürdü Kəmaləddin Heydarov. Baxın, 2023-cü ildə. 59-cu ildə anadan olan qazi qoca kişini necə döydürübdü. Dəyərləmədənlərim, bu qazini Kəmaləddin Heydarov öldürdü, döydürüb öldürdü. Bəli, bacısının əlindən. Baxın, deməli Qarabağda döyüşən zaman bunun, bu kişinin şəkilləri var. Biz təqdim elədik bu şəkilləri. Gördüyünüz kimi yenə də qısa göstərirəm sizə. Qarabağda şəkillərini göstərirəm. Sonra döyüldü. Bax, barmaqlar kəsilib yoxdur. Barmaqlar kəsilib yoxdur. Niyə kəsildi barmaqlar? Bax, bu adamdır. Baxın, əziz vətənlərim. Görürsünüz də? Görürsüz də dəyərləmədən bu qıraqdakı adamdır. Baxın bu qıraqdakı adam. Görürsüz də. Keçdik. Ayaqlara baxın dəyərli soydaşlarım. Ayaqlara baxın. Ayaqlar kəsilib, barmaqlar yoxdur. Baxın ayaqlara. Maroz vurub, don vurub. Baxın Ağdərə Fatihi. Ağdərədə komandir olub. Komandir. Vətənin ən qəhrəman oğullarından biri olubdur. Baxın. Ayaqlarını kəsiblər. Baxın, baxın, kəsiblər. Deşiklərinə, barmaqlar deşilib yoxdur. Bint soxublar. Baxın. İndi baxın, bu təzə şəkildir artıq. Baxın, Kəmaləddinin bacısı necə döydürübdü həmən kişini. Baxın, həmən kişini necə döydürübdü. Atası, bu qızlar göndərir mənə. Baxın, həmən kişinin yeni şəkilləridir. Xanımıdır, göstərir. Belini nə günə qoyublar, həmən yaşlı kişini döyüblər. Baxın. Baxın, dəyərli vətənlərim. Görürsünüz, burada Fatihdir. Açıqlı adam odur. Görürsünüz, savaşan oğuldur. Qarabağçı şəkilidir bu. Sonra yeni şəkillərini göstərəcəm sizə. Yeni şəkillərini göstərəcəm sizə. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, yeni şəkillərini göstərəcəm. Bircə dəqiqə. Orada mənə cavan oğlan şəkilləri atmışsan, o kimlərdir o şəkillərdə çoxlu cavan olan? Onu mənə denən tez bir zamanda yaz ki, tez bir zamanda. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu cavan oğlanlar indi hər halda deyərlər. Kimdir onlar da göstərərəm. Baxa burada necə döyüblər qazini. Baxın. Əllərini. Əllərinin gününə baxın qazinin. Baxın. Dəyərləmədən. Qoca kişini necə döyüblər. Baxın. Baba. Qoca kişinin əlini qırıblar. Barmağını qırıblar. Qolunu biləkdən qırıblar. Üç yerdən qırıblar. Biləkdən qırıblar qolunu. Baxın. Qolunu. Bir də dirsəkdən qırıblar. Bir də dirsəkdən qırıblar. Üç yerdən qırırlar da. Bir Qarabağ Fatihini Kəmaləddin Heydarov bayışısının başını tutan zaman bu kişi Ağdərədə savaşırdı. Kəmaləddin Heydarov Heydər Əliyev üçün bacısının, bacılarının başını tutan zaman Heydər Əliyev üçün bacılarını Erməniyə ərə verən zaman deməli bu kişi Qarabağda savaşırdı. Gördün hansını deyirsən? bunu atın bizdə dəqiqə dəyərləmə. Deməli dəyərləmə dəyərli soydaşlarım.
Burada ben size bize de burada ahırda cavan oğlanlar kimdir o şekiller? Yaz mənə. Deməli, değerli vətənlərim, bakaq burada görürsünüz ki, indi mən sizə göstərəcəm növbəti videonu. Kemaleddin'in bacısı Aynanın əri necə cemaatin evini elinden alır, obyektini elinden alır, necə obyektine konur. Bakıda onlarla obyekt mənə elə məlumat gəldi ki, Aynanın əri elinden alıb. Erməni de adam, Erməni nəvəsidir, Siranuşun nəvəsidir. Baxın, ağ köynəkli həmən adamdır, baxın. Şamil polis. Ancak kahve. Polis 10 günde polis girmesin. Bu batıda 10 günde. Bak arkadaş, getsin temiz bir kere diyor bence. Getsin o araçta o muhabirlerin. Sahte olmadan dair bir araç. Araçta bak. Araçta bak. Bakmış ama. Hep araçta da tanıştın sen. Onda işin yoktu. Bak Azerbaycan'da tutabildiğim mezarın masrafını. Aynanın eri obyektler elinden alır. Bakın. Hemen. Bakın, aynanın əri obyektleri elinden alır. Bak, ağ köynəkli aynanın əridir. Polis deyir, mən girənmərəm deyir. Polis girənməyəndən ağarır. Polis girənməyəndən ağarır. Bak, belə mən oğruyam deyən adamlar göndərir. Kriminalam. Hansı ki, elə öz bald aynanın öz baldızı oğludur. Bakın. Deməli, görürsünüz əzizim vətənlərim, hakimiyyəti necədir, nə quldurlardan ibarətdir, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, burada sizə bir şey deyim ki, bir videoda var, dəhşətli videoda, onu da sizə təqdim eləyəcəm, onu da sizə göstərəcəm, əzizim vətənlərim. Deməli, Zeynəbin iki oğlu var da, iki oğlu. Zeynəbin də iki oğlu var, biri bu kriminaldır, biri də başqa bir oğlu var. Değerli vətənlərim, değerli soydaşlarım, göstərirəm, hazır olun, bir videoda var, çox dəhşətli bir videodur. Bu cavan oğlanlar kimdir? Bu cavan oğlanlar qazini döyənlərdir, baba göstərirəm. Deməli, Əhməd Elşad Əli, bu cavan oğlanlar kimlərdir, göstərirəm sizə. Əhməd Elşad Əli, bax, qazini döyənlər bulardı, baxın. Qazini döyənlər Cilan Holding'in pulunla, Kemaleddin'in pulunla, Kemaleddin'in idmançı qoçu dəstələri Naxçıvanlı babular, qazini döyənlər bulardı. Görürsünüz mü? İndi başqa şəkillər də var, göstərəcəm sizə. Dəyərli vətənlərim, qazini döyən babulardı, babulardı. Qazini, Kemaleddin qazini bulara döydürüb öldürtdürüb, baxın. Yaxşı-yaxşı baxın. Qazini bulara döydürtdürüb öldürtdürüb, baxın, ha, baxın. Kriminal göndərirlər. Polis göndərirlər. Alınmayanda kriminal göndərirlər. Kriminal, mən oğruyam deyib göndərirlər. Onlar da alınmayanda belə adam döyənlər göndərirlər, döyürlər. Baba, baba, budur, bax. Adlarını da deyirəm, ha, bunların sizə. Adlarını da deyirəm, ha, bunların sizə. Qazini döyüb öldürən bunlardır, ha. Deyirəm adlarını. Baxın. Deməli, bunlar qazini atamı döyənlərdir, Əhməd Elşad Əlidir adları. Bunlar kriminal dəstə üzvləridir. Hal-hazırda 221 maddə ilə məhkəmədə iş gedir, amma bunları həbs edən yoxdur, yoxdur, yoxdur. Kemaleddin idmançı qoçu dəstələridir. Dallarında Kemaleddin durubdur, deyir, dalımızda Kemaleddin durub, deyir, o qədər adam döymüşük ki, bizə xətrimizə dəyən olamaz. Deməli, məhkəmə portalında zərər çəkmiş atan Vaqifdir, nə isə, bu orqanlar, lakin həbs edilmir, hakim Kemal. Deməli, bir başqa, bu adamların bir başqa qoçluğunu da göstərim mi sizə? Göstərim mi sizə? Ağrıncı bir dəqiqə, bir başqa videoda göstərirəm, dəhşətli video, dəhşətli bir video göstərəcəm, dəyərli vətənlərim sizə. Deməli, burada açıq şəkildə də burada da hücuma keçib, döyha döydü, qovha qovdu. İndi mən sizə onu göstərməyə çalışacağım. Aha, bir dəqiqə xahiş edirəm. Deməli, dəyərli vətənlərim, burada kimi döyürlər? Mən indi bunu aydınlaşdıracağım sizə, aydınlatacağım. Bu videoda kimi döyürlər? Kimlərdir döyən? Tez mənə deyirəm.
Ha, deməli dəyərləmədən baxaq. Bu videoda kimi döyürlər? Həmən Kəmaləddinin qoçu dəstələri kimisə döyürlər. Baxaq. Restorandır. Baxaq. Polis yox, bir şey yox. Polis də girişə bilmir bunların söhbətinə. Çünki Kəmaləddindir bu. Kəmaləddin. Baxın. Kəmaləddinin qoçuları restoranda döyürlər. Baxaq. Kamera çəkir. Təzdən qoyacağım hələ. Qoy fokus məsafəsi düzəlsin. Baba baba hemen o uşaqlardır baxın. Saqqallarından tanıyırsınız da hemen uşaqlar. Baxın. Əzəmədən diqqətlə baxın. Polis də dəymir bunlara. Baxın, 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 baxın. Kəmaləddin Heydarov necə qoçularına baxın, qoçularına. Baxın Kəmaləddin Heydarovun sizin çörək verir dediyiniz Kəmaləddin Heydarov gör nə inətdirir? Kəmaləddinin bacısı Ayna nə inətdirir? Aynanın əri hansı ki Siranuşun nəvəsi gör nə inətdirir? Eynur nə inətdirir? Eynurun qardaşı Qalib kimdir? Zeynal Nağdəliyevin bacısını alıbdır. Baxın ha, baxın ha. Eynurun qardaşı, yəni baxın, hələ uzun videodur, göstərəcəm təzə. Eynurun qardaşı, yəni Erməninin, Kəmaləddinin bacısının əri Eynurun qardaşı Qalib prezidentin köməkçisi Zeynal Nağdəliyevin bacısını alıb. Fikir verin, ha. İlhamın qohumu deyə birbaşa. İlhamın adamı da birbaşa. Fikir, Kəmaləddin indi İlhamın qohumluğu, yaxınlığı görün, ha. Zeynal Nağdəliyev də bu status harada əldən eləyib? Gəlib bir dəfə girib qumarxanaya, qumarxananın müdürü dostuymuş. Türkiyədə işləyəndə Zeynal Ağdəliyevin qardaşı, orada iş adamı. Görüb ki, İlham Əliyev yenə adət üzrə arvadını, özünü qumara qoyubdu, uduzub. İndi də deyirlər, soyun burada səni şey eləyəcək, İlham Əliyev ağlayır. Nə qədər borcu var bu qədər, orada platit eləyibdir. Və sonra Heydər Əliyev bunu biləndə Zeynal Ağdəliyev Lənkərana icra başçısı qoyur. Sonra da İlham Əliyev Vlasta gələn kimi özünə köməkçi gətirir. Baxın. Baxın ha, görün nələr eləyirlər ha, necə döyürlər ha, bura qədər baxmışıq yarıdan, baxmadığımız yerə baxacaq. Baxın ay millət, baxın ay millət, baxın ha, baba hamısı kamerada, hamısı necədir, o da ölür, adam öldürdülər, vurdular. Adamı dirildəm ha, ölür orada, bax döydülər indi gedirlər, o da adamı banis yaparamırlar, yeriyəmir bax, iki nəfər yeriyəmir, böyür üstə qoydular öldürdülər, indi görək həmən adam kim? Qazi var. Haa, atası Qazini döyürmüşlər, ha. Vay, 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 vay. Ooo, qızın atasını döyürmüşlər, ha. Qazini döyürmüşlər, ha. Ooo. Heç olmazsa restoranın adını, familiyasını yaz görək. Restoranın adını, familiyasını yaz görək. Hansı restoranda döyüblər, hansı tarixdə döyüblər. Tez ol biraz. Təzdən göstərəm. Deməli, Qazinin döyülmə videosunun qolu zadı 3 yerdən qırıblar ha, buradan burasını dağıdıblar, buradan qırıblar, buradan qırıblar, buradan qırıblar, içalatını dağıdıblar. Bu döyülməyindən bir neçə gün sonra qazi dünyasını dəyişibdi. Kəmaləddin Heydarovun bacısı döydürübdü bunu, bacısı öldürtdürübdü bunu. Hansı qazini? Bax bu qazini. Ooo, vay vay vay, bax bu qoca kişini indi görün necə döyürlər. Qoca kişini indi görün necə döyürlər, təzdən göstərirəm sizə. Aya, aya, ölkə döyülə, aya, ooo, buna baxın, aya, təzdən. Mən deyilə bilirəm, bir cavan oğlan döyürlər, sən demə, qoca kişini döyürlər, aya, Allah, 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 qoca kişi və cavan oğlan var yanında, ikisini də basıb döyürlər, baxın. Üzr istəyirəm, qoy düzəltdirim bunu, yəni üzr istəyirəm, fokus məsafəsindən yaxşı düşsün, aya. Qoca kişini və cavan oğlanı, qoca kişini döyürlər, baxın, ha. Ağdərə Fatihini döyürlər, baxın, ha. Cavan oğlan və qoca kişi var orada, ikisini döyürlər, baxın. Baxın, bax, Kəmaləddin Heydarov idmançı dəstələri. Polis göndərdilər obyektini almaq üçün. Polis göndərdilər, bax, qoca kişidir, bax. Polis göndərdilər, polis dedi ki, qanundan kənar hərəkət eləyəmərəm. Belə olanda oğruyam deyib, deməli gəldi Eynurun bacısı oğlu, yəni Kəmaləddinin bacısı Aynanın baldızı oğlu, hansı ki bütün sərvətini o Zeynəbin adına yatızdırırlar. Baxın, döydülər, qazi artıq ölür, içalatını vurub dağıdırlar. Baxın, qazinin yandakı cavan oğlandı. Baxın, qazinin yandakı 2 nəfər 3 nəfəri döyürlər, indi gəlbər çörək yeməyə.
Gazi gelip çörek yemeye ve yakınlarından bana. Gazini apardılar, çıkarttılar çöre. Baba indi Gazi'nin yanında indi bilmirəm nəvəsidir də çox cuman ki bu. Neydi indi deyəcək herhalde bizə. O da savasız bir adamdır Gazi'nin kızı. Zorla zora anlatır mənə müəyyən şeyləri. Elə ona görə bu günə qoyublar da. Səsi çıxmayan adamı, zəif adamları belə eləyirlər də. Bax, üçə vurdular, baxın. Gördünüz mü deyərlər vətənlər? Oznura Qarabağ restoranı, fikir verin. Qarabağ restoranı da, əziz həmvətənlər. Qarabağ restoranı, Oznura yazıb. Bu qədər savadsız adam olar. Bu qadın da çox savadsız adamdır. Ha. Zəng deyirəm, qorxusundan götürmür. Çox savadsız adamdır. Ha. Çox savadsız adamdır. Qarabağ restoranı hardadır? Siz yazın bura. Qarabağ restoranı hardadır? Siz yazın bura. Vaqif Muradovu və işçilərini Qazini də döyürlər. Qazinin işçisi var orada. Deməli bir obyekt sahibiymiş bu Qazi. İşçilərini də döyürlər, Qazini də döyürlər və salam hamısını qovurlar restorandan. Vanisəli edirlər. Sökdürdü. Hani gördünüz mü ayna neynədir? İndi aynaya zəng eləsən telefonu götürər mi ayna? Ha? Ayna nədir? Lotu danışırdı. Ha? Ağzının içindən atacağım deyirdi. Ha? İndi aynaya gəlin bir də zəng eləyək. Pəncəriyə. Gəlin bir də zəng eləyək. Ayna hanı? Hanı ayna? Bacirə buradadır mı ayna? Hanı? Ayna hanı? İndi aynan mənim telefonumu götürər mi? Bircə dəqiqə bacirə bir dəqiqə. Hanı bu adam? Mən bircə dəqiqə burada attığım nömrələr haradadır qocuğum? Kemaləddin Əzib başa düşdü. Dəyərlə vətənim, qoy görüm bunu mən tapa bilirəm mi? Ayna, aha, ayna. Hani lotu danışan ayna. Bu da yığıram, axır 12.43-dür nömrəsini, yığıram. Görə götürəcəyim mi? Ara götürür, mən çoxdan blok atıbdır. Bu da arıyor yazılıb, ha? Arıyor yazılıb, elə mi? Baxın, arıyor. Arıyor. Görürsünüz, arıyor. Elə mi? Arıyor. Məni bloka salıb, elə mi? Gəlin bloka salıb salmadığını yoxlayaq. Sizdən bir yerdə aynanın bizi bloka salıb salmadığını əzizim vətənlərim yoxlayaq. Yoxlayaq mı? Yoxlayaq. Əlimizdən nə gəlir? Sırası yoxlayaq. Oba, bircə dəqiqə. Aha. Bir dəqiqə. Yoxlayaq. Hə, pusat eşşək balası kimi mənə baxır, bax ayna. Ayna pusat eşşəyin balası kimi mənə baxır. Adam balası kimi yox. Eşşək balası kimi mənə baxır. Söz yox. Nömrəsi defrə düşüb də bəlkə də nömrəni bağlayıb. O da ola bilər. Nömrəni bağlayıb. O da ola bilər. Çünki keçən nömrəsi defrə düşdü. Ona görə şey elədi. Ah, nömrə bax. Budur bax. Açıldı. Bax. Açıq. Bax gördünüz. Gördünüz. Çalıyor. Deməli ayna mənim. Nömrəmi blok atıb. Ben oldu? Almanya'ya gəlim mən. Ah, Adboy verdi. Ben oldu? Almanya'ya gəlim mənlə görüşəcəydin, ağzımın içindən atacaqdın. Nə oldu? İlham qardaşına soxdu, sən də Kemaləddin başa saldı. Ha? Hani nə oldu? Bə siz imam evladıydınız. Ha, ayna. Bə nə oldu? Siz imam evladıydınız. Bə nə oldu? Siz cinayət törətmirdiniz. Hani bəyəkdən qazi döydüsə sizin kriminal qutarmır, sizin aksiyon qutarmır efirdə. Buna bax, dəyərli əmvətənlər, dəyərli soydaşlar, təsəvvür edirsiniz. Yo, açdı blokdan. Blokdan açdı. Eşşək balası kimi izləyir məni. Açdı blokdan. Budur bax, hələ zəng elədi mənə. Açdı. Görürsünüz? Əzəmə. Açdı blokdan zəng elədi. İndi götürmür. Budur bax, deyir, açdım blokdan. Açdım blokdan, indi götürmürəm deyir. Mən lotuyam deyir. Götürmürəm. Sizə də qoz qoymuram deyir. Əl çəkən döyüləm. Baba, indi üçün səbir də gələcək. Dəl. Ayna. Sən ölsənin pəncərəni qırmamış əl çəkən döyüləm. Əl çəkən döyüləm. Mən bax da. Oğlu, bir dənə aynaya buradan deyirəm. Kemaləddinə. Ay Kemaləddin. Sən olsa reytingin ölüb. Sən bir Feyziyevdən soruş, Feyziyev var, Feyziyev, o şey, Feyziyev idi də, o, İngiltərədə İlhamın o dərman manipulyasının başında olan kimdir o, pullarını da tutdular, Cavanşir Feyziyev idi də deyəsən.
Zamanşir Feyzi bu cüne kimi tüstülüyor. Ha mı ondan danıştı? Ama her yerde deyir. Ha mı ondan danıştı? Hiç kime göre yok. Qabil bir video çekti. Ona göre servetimin büyük bir hissesini elimden aldı Aliyevler. Anamı ağlattılar Qabil'e göre. Ay Kemal Erdin, el çeken de öyle. Vallahi senden el çeken de öyle. Billah senden el çeken de öyle.